Bu ne danışıklı Cönül? Ne başa düştün o? Mesele de ondadır ki, ben hiç ne başa düşebilmedim. Sen kimsin, niye bize şart koyursan ha? Sen kimsin, bizden ne istiyorsan? Sizin isteğiniz nedir? Benim bu evden çıkıp gitmeyim değil. Ha, bunu istiyorum. Onda benim de şartım budur, isteğim budur. Şartlı evlilik. Sen başın harap olma deyirsən. Sen kimsin bize şart koyursan? Sen ile istediğin de budur da. Kızım, dayan. Hey balaca. Normal danışsın. Senden danışan yoktu. Sevil, dayan bize dedim. Niye? Bu ağzına gelen danışır, biz de kulağı asırıq. Dayan dedim de kızım. Mən hələ başa düşə bilmirəm, sən nə istəyirsən? Mən istəmirəm ki, uşağım bilsin ki, o nikahdan kənar olub. Uşaq niyə bilir ki? Kimdir ona deyən onu? Evlənmək lazımdır buna görə. Niyə? Nəyə görə? Kimdir səni qınayan? Heç kim. Uşağım bilməz. Uşağı da bilmez. Heç kim de deyəsi deyil. Sən belə məntiqsiz danışırsan, eynəcə də. Mən çox düz danışıram. Ne demişdim sənə? Hı? Bunlar belədir də. Düz fikirləşmisən. Ver məhkəməyə gitsin, canı çıxsın türmələrdə. Mətənə, sən aranı qızışdırma. Yox, mən aranı qızışdırmıram. Dünən kızım bu barədə mənlə danışıb. Düzgün qərardı. Qoy versin məhkəməyə. Mən də heç bir dəqiqə dayanmazdım. Məhkəməyə verərdim, uşağı da sənə göstərməzdim. Ay insan, vəziyyəti bu həddə çatdırma. Könül, inan ki bu məna kəsb eləmir. Mənim üçün eləyir. Boşanacaqsan. Mənimlə evlənəcəksən. Bir müddət mənimlə yaşayacaqsan. Sonra çıxıb gedəcəm burada. Almaz. Sənin fikrin nədir? Almaz. Dayan görüm, hara gelsin. İtiraf elədim. Qaldın sən. Heç mən bilmirəm, nə deyim. Bayaq nə məsləhət görürdüm, onu de. Mən bunu bilmirdim, Eclari. Bilirəm, bilmirdim. Ona görə də özüm dedim. İstəyirsənsə qulaqlarımı tutum elədinə. Demirsən? Nə uzun çəkdi, yedənəndə?
Dilara elə şey yoxdur. Necə yəni? Sən mən səhv başa düşmüsən. Zarafat edirsən? Yox, yox, mən elə bildim sən məndən zarafat edirsən. Mən gedim. Gözlə, Dilara, gözlə. Hara girsən? Otur, bir dənə söhbət eləyək də. Üzürlə hesab elə. Elə hesab elə ki, belə bir söz işləməmişim. Yaxşı da yaxşı. Bir dənə gözlə, Dilara, xahiş edəm səndən. Gəl bir dənə kez otur, bir dənə danışaq. Mən gedirəm. Bildim də, xahiş edəm. 2 dəqiqəliyə otur, bir dənə söhbət eləyək. Sonra gedərsin. Evə getmək istəyirəm. Dilara. Almaz, dayan görüm. Dayan görüm, ey. Hara gedirsən? O kişi də qalmışın danışdıqlarını eşitmək istəmirəm. Ümumiyyətlə, naxı gəldim, gərək heç gəlməyəydim. Yox, yaxşı elədin gəldim. Olanları eşitdim. Yoxsa mən bunu necə deyərdim? Sən dürəyincə də, hə? Kim deyir, ey? Mən deyirəm. Onu mənasız şərti ilə razılaşırsan. Mən heç nə ilə razılaşmıram. Sadəcə səndən fikir almaq istədim. Sən də tez çıxıb gedirsən. Sən mənim nə deməyim istəyirsən, Yaşar? Hə? Deyim ki, razıyam, mənə ged evlən. Mənim elə niyyətim yoxdur. Niyyətin yoxdursa, onda fikrimi soruşda. Görürsən ki, çıxılmaz vəziyyətdə evdə. Çıxılmaz vəziyyətdə zada deyilik. Mən özünə qatma. Mənim heç vecimə də deyil. Nə istəyirsən, ged elə. Yaxşı da almaz. Bu müddətdən sonra hər şey düzəlmək üzrədir. Vecimə də ölmədi. Yaşar, sən mənim nə deməyim istəyirsən, hə? Mən sənə başa düşmürəm. Sən görmürsən, nə deyir, hə? Evlənmək istəyirsən, ged evlən də. Sənə görə, hə? Lazım deyil mənə görə. Mənə görə içinləmək lazım deyil. Əgər mənə görə eləyirdinsə, onda mənim də fikrimi soruşmaq lazımdır. Soruşuram da, bəs mən neyini eləm? Deyim. Deyim də sənə. Mən istəmirəm sən ondan gedib evlənəsən. Özün eşitdin də. Şərtini eşitdin. Həm də mən bir şeyə görə qalmışam, hə? Görəsən, nə şeydi o elə? İstəmirəm gedib şikayət eləsin. Heç nə olmaz, Yaşar. Şikayət eləmək istəyir, qoy getsin eləsin də. Almaz, bəsdir, heç nə olmaz nədir? Sən hər şeyə belə oyun oyuncaq kimi baxırsan, hə? Yaşar, necə baxmalıyam ki bəs, hə? Hər halda ölümə getmirəm. Bəli, ölümə getmirsən. Düz deyirsən. Amma sənin içəridə görməyin məni hər gün ölümdən pis eləyər. Yaxşı, sən ala bəsdir. Qıraqdan qulaq asan deyilə biləcək ki, sən belə həmişə mənim qayğımı çəkən, heç kimin ayağına verməyən, heç yox yalan danışmayan, xəyanət eləməyən birər olmuşsan. Ax, anas, xahiş edirəm. Gəl mübahisə eləməyək daha. Yaşar, sən mənim fikrimi soruşdun. Mən də fikrimi dedim də. O qızla evlənsən, mən yoxam sənlə. Dayan. Almaz. Eşitmirsən sən məni? Dilara. Ay Dilara. Eşitirəm. Eşitmirsən də, bir dənə gözümün içinə baxıyorum. Nədir? Eşitirsən mən. Niyə utanırsan, ne? Səndə var ki burada? Üstümə gəlmədi, onsuz da qabağında pis vəziyyətdə qaldım. Ha, pis vəziyyətdə zətdə qalmamışsan, pay atonla nə oldu ki, göğə? Necə belə səhv elədim, özüm də inana bilmirəm. Yenə deyirək səhv elədim, nəyə səhv elədin, neysə? Heç dedə səhv zad eləməmsən. Elə bilirdim ki, mənə qarşı hisslərim var.
Mənim sənə qarşı istərim var da. Var ki? Əlbəttə var. Yəni, mən səni çox istəyirəm. Sən mənim dostumsan, uşaqlıq dostumsan özdə. Hikmətin batçısan. Yəni, mən səni başqa gözlə baxa bilmərəm də, bildin? Hı. Ona adiyyatı var ki, indi dostunun bacısından xoşun gəlsə, ya ona qarşı bir hissin olsa, pis adam olursan? Mən elə şey demədim. Yəni, sözüm odur ki, Sevil ilə Hikmətin söhbətində də mən gördüm ki, qarşı çıxdım da bu söhbətə. Mən bacarmıram da, mən elə şey eləyə bilmərəm. Mən sənə başqa gözdən baxa bilmərəm. Çox geri düşüncəlisin. Olsun da, neyiniyim? Sabahdan işə gəlməyəcəm. Niyə? Nə dəxli var ki? Gözünə görsənmək istəmirəm də. Başa düşməm, sən mənə görə gəlirdin işə? Yox, təbii ki. Sənə görə niyə gəlirəm ki? Nəfsə də, gəl normal işi bir gördüm. Hı? Dilara. Ay qız, bir dənə bax mənə də. Gəl iş bir işlə də. Nə var ya burada? İş bir görəsən də. Fikirləşərəm. Hə, bax belə. Belə. Qəşəng. Dur indi müdürbə bir dənə qəşəng çay gət. Elə bil çox oldu axı. Yaxşı da yaxşı, Ərafat edəm. Dur, dur işi bir. İşlər var, yəni. Başa düşə bilmirəm. Buna nə ehtiyac var? Sən eyni şeyləri niyə təkrarlayırsan? Papa lazım deyil. Razı olma. Qoy nə istilə eləsinlər. Bəli. Düz deyir. Biz bilirik nə eləmək lazımdır. Ver məhkəməyə canı çıxsın orada. Könül. Şikayət eləmə. Başqa arzu istəyin? Mətanət, onlar qarışmayasın. Yox, olmaz. Günah elə mənim qızımdadır. Üz-üzə xoş baxıb indiyəcəm. Hə, sənin qızın mələkdir, safdır, biz bilməmişik. Sevil qızım, sakit ol. Papa, görmürsən bunların məqsədi başqa deyə. Hər şey özün kim bilmə. Sən nə deyirsən, e? Yaşar, qızını apar buradan. Nə normal danışa bilir, nə də özünü normal apara bilir. Ay qız, bura bax. Burada anormal varsa, biri sənsə, bir də bax bu ana. Həddi aşırsan, ha? Sevil, dur biz çıxaq. Amma görmürsən, deyinəməyə çalışırlar. Dur mən balam, dur. Lazım deyil bunlar qulaqsmaz. Gəl, gəl, söz deyəcəm. Keç, keç. Sən neynirsən, hə? Neynəmək istəyirsən? Ay qızım, biraz sakit ol. Sən niyə belə eləyirsən, hə? Elə bilirsən, gedib şikayət eləməklə hər şey düzələcək. Sən deyəsən, sonrasını təsəvvür eləmirsən. Papa! Qurban oğlum, biraz sakit ol. Belə eləmə yenə. Mən mamanı başa düşürəm, təsir eləyib ona. Sən gərək hər şeyi ətraflı düşünəsən, ay bala. Yaxşı, baba, sən neynəmək istəyirsən, onu demənə. Qızım,
Mən eləmək istədiyim bir şey var idi. O da aləmi yenidən bir yerə toplamaq. Belə olmur axı. Bilirəm olmur. Amma başqa yolu da yoxdur. Bax baba, mən sənə deyirəm, görərsən. O evlənəcək, sonra boşanmayacaq. Bilmirəm, elə də ola bilər. Boşanmaq istəməsə, mən məcbur verərəm boşanmağa. Axır əvvəl bu evliliyi bitirməliyəm, belə şey ola bilməz. Biz, mama razı olmayacaq axı. Bilirəm, bilirəm razı olmayacaq. O da deyir ki, qoy gelib şikayət eləsin. Elə bilir ki, hər şey asandı. Mamam öldürməyə təşəbbüs eləyib, buna görə bir neçə iş verə bilərlər. Ay, baba, necə pis vəziyyətə düşdü? Əslində qalanda bala, elə də pis vəziyyət deyil. Əsas odur ki, o başa düşdü ki, mən Almazın yanında olmaq istəyirəm. Və o da şikayət eləmir. Bütəvdən baxanda düz deyirsən. Əlbəttə düz deyirəm. Mən də istəmirəm bu evliliyi. Ona görə də körülü hər şeyə gedib danışdım. Sizi seçdiyimi, aləmi seçdiyimi, Almazı seçdiyimi. O da başa düşür. Onun indən sonra nə deyəcəyi mənim üçün məntiqi yoxdur. Yəni belə, nə deyil desin. Bunun başqa yolu yoxdur. Sən get. Get Almazı başa sal. Başa salmağa çalış ki, əsas olan mənim seçimimdir. O kağız parçasından ailə olmur Aybala. Yaxşı baba, mən danışacağım baba ilə. Get danış. Get onu başa sal. Yaxşı. Salam. Tahir? Bizi tək bıraxa bilərsən, hə? Nasıl olub? Mələklə danışmalıyam. Mənim səninlə danışacaq heç nəyim yoxdur. Amma mənim var. Tahir, mən sənə demişdim axı, gəlmə bura. Görürsən ki, qız istəmir. Onu istəməyinə ki, mən danışacağım. Nə uzadırsan, ne? Danışmaq istəmirəm də. Başa düşmürsən, deyirəm ki, danışacağım. Yaxşı, Tahir. Gəl, çıxar, çölə, sonra danışaq. Çəkil, görürüm sən. Neyi nəsən sən? Başın xarab olur. Başa düşmürsən, deyirəm, danışacağım sənə. Səndən bir yəsən, xoş. Dikət mənim, xayş eləyəm. Dikət mənim, xayş eləyəm. Dikət mənim, xayş eləyəm. Dikət mənim, xayş eləyəm, özüm həll eləyəcəm. Xayş eləyirəm. Lazım deyil, görürsən, bu özündə deyil. Xayş eləyirəm. Əlinsən? Hə. Nə olub hamıza? Mələyi məndən çox istəyirsiniz. Hamınız qoruyucularına çəkilmişsiniz. Mən çöldə, nəsə olsa xəbər eləm. Mən mələyə sinəliyən deyiləm, başa düşdüm. Söldə gözlə. Eşidirəm. Nəyə gülürsən? Heç, heç. Belə. Dolamısan məni. Baxa, indi çıxıb gedəcəm. Yaxşı da, sizə də qutardıq da, da gülməyəm ya. Onda niyə baxıb gülürdün? Yəni ki, maraqlıdır da, yəni mən necə olub ki, hiss eləməmişəm bunu səndə? Dura, bəsdir də.
Bax, indi çıxıb gələcəm. Özüm dedin ki, bağladıq söhbəti. Yaxşı da, yaxşısı da, qurtardıq da. Mən gedirəm. Ay, zara geçsin, bir de gözlə də. Öldürmüşsən, zarafat eləm də. Gedirəm də, sən bayaqlar dedin ki, bağladıq söhbəti. Mordan baxıb gülürsən. Yaxşı da, yaxşı bağladıq da, çox qurtardıq da, eləmirəm, yaxşı. Eləmə də, xətirimə dəyir axı. Bağışdı da, bağışdı, yaxşı gəl, keç otur. Keç otur, daha eləməyəcəm. Keç otur. Nə olur burada? Ay, seni dilarət də, işdən yorulub deyir mən. İşləmək istəmirəm. Elə bir də asandı iş zət. Tural, sən get mənim otağıma. Nə olur? Tahir gəlib yönə. Mən də gəlirəm. Sən hara gəlirsən? Baxma da, dalaşıb eləyirlər. Neyəcəksən? Geri bayıracaqsan, hə? Ən azından Tahirlə görüşürəm də, danışıram mələk barəsində. Sakitləşdirə bilərəm onu. Gəl, gəl, gəl. Sən hər söhbətdə olmalısan, hər yerdə olmalısan. Nə istəyirsən, Tahir? Səni. Köhnə günlərimizi. Mən sənə necə başa salım ki, başa düşəsən? Sən niyə tərs edirsən ki? Tərs eləmirəm, Tahir. Başa düşdə istəmirəm səni. İstəmirəm. Necən istəmirəm? Sevmirsən sən məni? Mən də elə bilirdim, sevirəm. Amma sonra başa düşdüm ki, o tərisiymiş. Elə şey olmur. Tahir, bezdim axı səndən. Nə istəyirsən məndən? Dedim axı səni. Ay, balam, başa düş də. Yoxdur, olmayacaq bir də. Elə isə belə ki, yoxam mən, olmamışam heç. Mərək, nə olar mənə şans ver. Tahir, adam sevdiyi adama şans verər. Mən sənə nifrət edirəm. Mən köhnə günlərim üstündə darıxıram. Gəlmə. Tahir, üstümə gəlmə. Mən səni sevirəm. Tahir, üstümə gəlmə! Ey, mən səni sevirəm axı. Mən nətər adam, hə? Nətər adam sən. Sən neçə dəfə deyək, gəlmə bura. Hə? Sən nə qarşısın, bu bizim məsələmizdir. Hə, biz deyə bir şey yoxdur da, başa düşmürsən sən. Bu adam səni istəmir də. Hə, istəyir, dilinə gətirmir. Hə, bu səni istəsədi, uşağı aldırmazdı da, bunu yaz da, boş beyni mənim. Tural, yaxşı da, xərç edirəm, Tural. Tural, bırax, Mən apar bunu, bir dəqiqə vurub öldürəcəm onu. Sən kimsən, hə? Kimsən sən? Nəsən? Mələk nəysən sən? Sevib eləyərsən, hə? Birdən xəbərimiz olmaz. Hə, sən gecdirsən, hacı. Gəl, siz çıxın, gedin, mən sənə gəlmirəm. Sakitləş. Divara, nə olar? Bircə sən mənə başa düşürsən. Bunlar edindən ki, bizim aramıza girməsinlər. Yaxşı da, yaxşı, deyəcəm. Gəl, indi çıxaq gedək. Mənə sənə gəlmirəm, bunlar gətsinlər. Gəl. Mən yenə gələcəm. Sən istəyənə qədər mən yenə gələcəm. Yaxşı, gələrsən, gəl. Mənə yaxşısan? Gəlməyəcəm mən şey sabahdan. Mələ, gözlə dövdək. İndi əsəbidir. Bu əsəbi sakitləşsin, sonra danışarız. Getdi o birisi. Getdi. Almaz, sən elə danışmayacaqsan, elə belə sakit duracaq. Sənə də bir söz deməyib. Yox, mən də heç nə bilmirəm. Almaz xanım. Ay, qızlar. İnan, elə yorulmuşam. Deməli belə. Yaşar könlü hər şey deyib. Bir dəfəlik də ayrılmaq istəyir ondan. Doğrudan. Bitirir hər şeyi. Sənin planın nədir? Mən ailəmə qayıtmaq istəyirəm, Rəfiqə. Düzdür, bilirəm, hər şey əvvəlki kimi olmayacaq, amma belə də yaşamaq istəmirəm. Sən düz edirsən, Almaz, düz edirsən. Bəs bu
Könül ne deyir? Birden gidip şikayet edir tezden. Şart koyur mənə xanım. Ne deyir ki? Hı, ne deyəcək? Deyir, şikayet eləməyəcəm. Ama gerek Yaşar mənlə əvvəlcə evlensin, sonra boşanarıq. Hiç de anlamadım. Mənə də çatmadı. Kişinin kızı indi ağıllanıb da. Deyir, yani evlənsələr, sonra uşağı böyüyəndə ona heç kim deməyəcək ki, sən biçsən. Deyirəm ki, cabahtın kızının fikirlərinə bax. Sən uşaq yaşından gedib atan yaşında bir kişi ilə gəzəsən, uşaq dünyaya gətirəsən, indi də şərt qoyasan. Sən denən bəyəm uşaq fikirləşənsən. Rəfiqə ilə onu denən. Bəs Yaşar nə deyir? Yaşar dünəndən razıdır. Sənə görə eləyirdi almaz. Bəs də sən alası olmaz. Sən də inanırsan o Yaşara. Hələ qorx ki, bütün bu fikirlər o Yaşarın fikridir. Yaxşı görək də, lap o dərəcədə olmaz. İnanmıram mən. Uşaq niyə belə eləyir? Mən sənə bir söz deyim. Bu sevgi deyil ha. Uca qızı beyninə salın. Əlbəttə sevgidir. Belə sevgi olur ha. Mən də onu deyirəm da. Amma axırı pis olacaq ha. Mən şu bilmirəm, nə edeyim. İnanasam başımı itirmişəm əməli başdı. Yox, danışmaqla əmələ gələn şey deyil. Dünən də əsəbləşdirdi məni, vurdum. Yazığım da gəlir, nə bilməyim. Sən xəstəsən, hə? Niyə vurursan uşağı? Çünki ağzın qatığın tökdü də yenə. Məncə mələk bu günlər işə gəlməsin də. Ya xəstəsən, elə eləməyək də. Ya ki, mənə qulaq az da. Müvəqqəti deyirəm də. Həm də uşağı aldırıb, Tahir də düşəcək bunu dağınca, beyninə salıb. Hələ məndən olsa, qızın yerini də dəyişin. Of, qoy görüm mənə. O görüm bir dəfə də danışım, görüm nə deyir bu. Ya deyirəm, danışmaqla bir şey mənə gəlmir də, başa düşmürsən sən. Ya nə eləyim, mən buna? Psixoloq tapın. Sən zarafat elə. Ama doğrudan həkim aparır, ne onu? Görmədin neyin adı burada? Tahir, necə oldun? Pisəm, Dilara, pisəm. Ama sen belirləməklə vəziyyəti daha da pisləşdirirsən. Siz niyə yalnız mənim üstümə düşmüşsünüz? Sən niyə mənə qışqırırsan ki? Başa düşürəm, əsəblərim pozulub. Amma hər halda hamı istəyir ki, siz birləşəsiniz. Heç kim nə istəmir. Elbə hamı qəsdimə deyəm. Hələ turala bax. Elbə işi gücü bizə ayırmaqdır. Ona sözdür deyirsən. Düz deyirəm də. Yox, sən fikirləşirsən. Sadəcə Tural istəmir ki, vəziyyət pisləşsin. Niyə pisləşsin, nə vəziyyət? Bax, Tahir, mələk uşağı təzə götürüb. Nə qədər özünü yaxşı göstərməyə çalışsa da, o da pis olur. Sən də bu vaxtında üstünə gedirsən. Mən istəmirəm ki, mələk elə bilsin ki, mən onu bir dəfəri unutmuşam. Amma yanını saxla, bir adamın üstünü bu qədər çox gedəndə, o səndən daha çox uzaqlaşır. Neyiniyim, aydılar, hə? Neyiniyim? Uzaq durun mələklə, hə? Demirəm mələyi unut. Amma hər halda indiki vəziyyətində biraz ondan uzaq gəz, üstünə getmə. Anlamırsan, ey mənə? Başa düşmürsən. Mən mələyi sevirəm. Bizi birləşdirən bir şey var idi, uşaq.
Onu da getdi götürdü. Tahir, başa düşürəm mən səni. Həm də çox yaxşı başa düşürəm. Amma sənin əsəblərin pozulub. Biraz özünə vaxt ayır, əsəblərini qoru. Hər şey zamana burax. Hər halda fikirləşmirsən də, mən də sizə qarşıyam. Sən üçün mənim yanımda olmasın. Ay sağ ol. Onda nə edirsən, mənə qulaq asırsan. Məndən xəbərsiz heç bir iş görmürsən. Əsəblərimi də qoruyursan. Yaxşı? Hı? Kofini iç. Rəfiqə xala, özün necəsin? Çox sağ ol, qızım. Sən necəsən, Sevil? Yaxşıyam. Amma sən nə qərar verin? Heç nə, Sevil. Heç nə qərar vermirəm, qərar vermək istəmirəm. Qoy, nə olacaqsa, elə o da olsun. Əslində, mən də sənə kimi fikirləşirdim. Amma indi fikirləşirəm ki, məncə sən razılıq ver. Mən kimə məyə razılıq verim? Atan razı, o qız razı. Ay, mənim razılığıma nə ehtiyac var ki? Mama, elə deyil də. Sən razılıq verməsən, papa istəməyəcək. Sən dinanırsan, hə? Amma sən də oğlun Tahir kimi tərsliyə eləmə də. Sən nə deyirsin, Rəfiqə? Bir şey dedi. Valla, mən nə deyim bu? Ancaq Almazın qərarı olmalıdır. Xala, mən evdəydim də. Mama gördü necə əsəbləşdim. Sonra əsəbim soyandan sonra oturdum, məntiqlə fikirləşdim ki, əsas papanın qərarıdır. Papa da səni seçib. Könül boş-boşuna özünü gözünə salmaqdan başqa bir şey eləmir. Almaz, mən deyə Sevil kimi düşünürəm. Siz nə danışırsınız, hə? Danışdığınızı özünüz bilirsiniz, nə deyirsiniz? Belə şey ola bilər ümumiyyətlə. Bəs deməyəcəklər, bu Almazın qüruru hardadır? Təsəvvür eləyirsiniz, hə? Hər yerə yayılsa necə olacaq? Haradan biləcəkləri? Bunu bizdən başqa kimsə bilir? Deyə qızın ifrit anası. Elə şey bütün şəhərə yaymaq onun üçün nə var ki? 2x2-dir. Sən necə fikirləşirsən, yəni yaya? Əlbəttə yayar. Yəni, mən o qadından hər şey gözləyirəm. Eləsə də eləyər. Amma bir tərəfdən də o razı deyil də, ona sərf eləyər sənə tutturmaq. Mən heç nə deyə bilmirəm onda. Almaz, qərarı sən özün verməlisən. Amma bir tərəfdən də işin o birisi tərəfini fikirləşirəm sənin tutulmağını. Yaşar bir söz dedi sənə. Niyə, amma? Razılaşacaq. Əvvəl axı razılaşacaq. Ağzı nədir? Birdən razılaşmadı. Onda nə eləyəcək? Şikayətimizi eləyəcəyik. Amma hələ gözləməliyik. Tələsmək olmaz. Onda eləyək də. Çünki bunlar razılaşan deyirlər. Mənə qulaq as. Görməsən nə deyirəm? Qoşub eləməsinlər. Olan yanda da danışacağım bunu. Mən o Yaşarı sürüm-sürüm süründürüm, sən də bax, bizim də qürurumuz var, bəsdir də. Düz deyirsən. Əlbəttə düz deyirəm. Sən mən deyən elə. Bəsdir də özünə hörmət elə. Nə evləmək-evləmək salmışsan? Şikayətimizi eləyirik, şeylərimizə yığışdırıb çıxırıq bu evdən. Vəssalam. Mətanət. Nədir? Nə mətanət? Ha mətanət? Sonra? Bu qız sənin arvadın tay deyil, onun qüruru var. Ay qadın.
Almaz hakkında normal danış. Ne de düz deyirəm de. O kağız bize hiç ne vermir. Nicat büyüyer, onu hiç ne demərik. Vacibdir ki her şey demeli uşağa. Hiç haberi de olmayacak. Mama. Ne mama? Mən sözümü demişim. Bak sonra peşman olacaksın ha. Mama. Mətanət. Olar könüllə bizi tək buraxasın. Yox. Sən onun fikrindən daşındıracaqsın. Zəhmət olmasa. Yaxşı. Mən həmişə istədim ki, hamı üçün yaxşı olun. Sonra başa düşdüm ki, hamı üçün yaxşı olanda hamını daha pis vəziyyətə salırım. Ona görə fikirləşdin ki, qoy arvadıma yaxşı olsun, könüldü də. Sən könül nə vaxt bir qadın kimi görmüsən ki? Mən sənə tək əyləncə üçün lazım olur. İndi də sənə əyləndirə bilmirəm. Yaxşı olur, elə demə ki. Elədir, Yaşar, elədir. Sən mənə əyləncə gözündən görmüsən. Sən mənim üçün həmişə dəyərli olmuşsan, Könül. Nədənsə mən bunu heç vaxt hiss eləməmişəm. Elətdirməmsən. Eləməyəcəm də. Könül, sən mənim haqqımda səhv düşünürsən. Yaşar, nə olar? Xahiş edirəm, heç olmasa indi düzünü dedə. İndi mən yalan danışma. Mən sənin həyat boşluğuna düşdüm. Gəldim, doldurdum o boşluğu. Sənə xoş oldu hər şey. Boşluğun doldu, sən də çıxdın, getdin, amma mən o boşluqda boğuldum. Bilirsən, sən niyə sevmişdim? Sən də ata qayğısı görmüşdüm. Çünki mən həmişə həsrət böyümüşəm o sevgiyə, o qayğıya. Sonra da səni özünü sevdim.
Sevgi insana xəbərsiz gəlir. Özüm də bilmədən. Sən yaxşı bilərsən bu hissi. Hər dava elədiyində, hər dalaşdığında, sevdiğin qadına qaçırsan, nə olsa da qaçırsan onun arxasıca. Bax, sevgi əsasdır. Sən Almazı sevirsən. Könül. Heç nə demə. Çıx otaqdan. Yaşar. Çıx otaqdan. Xahiş edirəm. Haradasan Yaşar? Evdeyim. Bəs Könül haradadır? O da evdədir. Sən belə elə. Sən Könül də götür. Sizə bir ünvan deyəcəm. Bax, ora gəlin. Danışmaq istəyirəm. Bəlkə sən gələsən evə? Yox, yox, yox. Evə gəlmək istəmirəm. Nəsə olub dedin? Danışanda bilərsən Yaşar. Yaxşı. İndi səni atacam yerə. Orada gözləyəcəm. Gözləyirəm. Mama? Hara gedirsən? Atanla görüşəcəm. Nə qərar verdin? Mən gələrəm, sonra danışarıq. Yaxşı, Sevil. Dedəm amma mənə. Gizlədirsən mi? Sevil! Onda mən də gələrəm. Heç yerə getməyəcəksən. Mən özüm gedirəm. Neyinirsiniz burada? Nə danışırsınız, hə? Mama papa ilə görüşəcək. Hə? Nə yaxşı. Nə danışacaqsan ki onunla? Nəysə qızlar. Mən gedim hazırlaşım, geyinim. Çıxım gedim. Sənə də heç nə deməyib. Düşünürəm ki, nə danışacaqsa düzgün qərar verib danışacaq. Güman eləyək. Məncə də. Danışa bilərik. İndi halım yoxdur, olar sonra danışaq. Və
vacibdir. Yaxşı gəl. Buyur Almaz. Könül, sen ne istiyorsan? Ben istediğimi demişim. Siz ne istiyorsunuz? Burası size kulağı asmaya gelmişim. Yaşar'la evlenmek istemiyorsan. Mecburi sevgi olmur. Neyinki evlenmek. Hmm. Bunu hele indi başa düşmüşsene Könül. Təəssüf gəl. Almaz. Könül ile danıştı. Her şey bitti. O da başa düşdü ki, mən aləmi bir yerdə görmək istəyirəm. Yaxşı Könül. Yaxşı. Evlənərsən. Amma mənim də bir şərtim var. Və yəqin ki, mən bu şərtim sənin o son istəyinə mane olmayacaq. Qaldığınız evdən çıxıb gedirsiniz. Siz orada görmək istəmirəm. Tahir heç özündə deyir. Vəziyyət yaxşıdır. Qardaşınla barışdırmağa gəlmişsən məni bura. Yox. Axıra kimi qulaq as mənə. Mən deməyəm odur ki, bu adamın psixoloji problemləri var. Heç səni sevdiyinə də belə əmin deyirəm. Sadəcə beyninə qoyub. Ona görə narahatım. Neyinə bilərəm mən? Bu günlərdə işə gəlmə desən. Başa düşmədim. Qorxam ki, Tahir sənə nəsə eləyər. Ona görə işə gəlmə. Mən neyinəyəcəyimi demə xahiş eləyirəm. Özüm bilərəm. Mən sənə göstəriş vermək üçün demirəm ki, yəni narahat olam deyə... Olma. Oluram da mələk, oluram. Niyə olursan Tural? Sən mənim nəyimsən ki, sən kimsən ki mənə görə narahat olursan? Atamsan, qardaşımsan, nəyimsən mənim mənə görə narahat olsan? Başa düşdüm də mələk, uşaqlıq eləmə. Deyirəm ki, özüm bilərəm. Nədir? Nə baxırsan, səhv deyirəm. İşimə də gedəcəm, gündəli həyatımı da yaşayacam. Qardaşın xəstədə aparın dəlxanıya. Mənə niyə başa düşmürsən? Mən sənə görə narahatam da, istəmirəm. Olma da, Tural, sən mənə görə niyə narahat olmalısan? Hə? Cavab ver. Susma da, cavab ver. Sən mənə görə niyə narahat olmalısan? De də bir şeydir. Sən niyə mənə görə narahat olmalısan? Kimsən sən, nəyimsən mənim, niyə? Niyə də Tural, cavab ver, niyə, niyə? Çünki səni sevirəm mən.
hayatıma nahıllardan, olma çıkıp eden adamlardan, sevgim güzel bütün hayallardan, Tanrım koru bizi pahıllardan. Yorulsan elini özüm tutara, sen sevgi gemim batsan batara, açılan seherim gördüğüm rüyam, al of kimi isittim donmasın dünya. Geldin hayatıma nahıllarda, çıkıp giden adamlardan, sevgim güzel bütün hayallardan, Tanrım koru bizi pahıllardan. Geldin hayatıma nahıllardan, olma çıkıp giden adamlardan,